Ağstafaçay hidroqovşağının sağ sahil kanalının təmizlənməsi zamanı mərmi aşkar edilib. Ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əməkdaşları mərmini zərərsizləşdiriblər. Qeyd edək ki, mənbəyini Ermənistan ərazisində dağlardan götürən Ağstafaçay uzun illərdir düşmən tərəfindən mərmilərlə çirklənməyə məruz qoyulur. Hər il hidroqovşağın işçi heyəti ərazini təmizləyərkən müxtəlif üsullarla çay vasitəsilə plastik kütlələrə bağlanmış, eyni zamanda ağac lövhələrə bərkidilmiş partlamamış mərmilər aşkar edirlər. Həmin ərazidə baxış zamanı bir ədəd 85 mm-lik top mərmisi tərəfimizdən aşkar oldu. Ətrafına əlavə baxış zamanı 300 kvadrat metr ətrafına ərazə baxış keçirildi və bir ədəd də əlavə olaraq 73 mm-lik PG-9 reaktiv qumbara əlavə aşkar olundu.